Təşəkkür edirəm prezidentimizə ki, bizi evlə təmin elədi. 30 ildir həsrətində olduğumuz torpaqlara qayıdırıq. Allah şəhidlərimizə rəhmət eləsin. Mən gələndə oradan 14 yaşım var idi. Məktəbli idim, indi qayıdıram sövladımla, nəvəmlə qayıdıram Füzuli rayonunda yaşamağa. Mən bugün çox şadam. Biz bugün vətənimizə qayıdırıq. Möhtərəm prezidentimizə minnətdaram, təşəkkür edirəm ki, bu sevinci bizə yaşatdı. Mən çox xoşbəxtəm və özümü, mənim sayəmdə, mənim şəxsimdə, mənlə yaşıd olanları təbrik edirəm. Şükür bugünə, yaxşı ki, biz bugünü yaşadıq. Prezidentimizə çoxlu-çoxlu təşəkkür edirəm. Bu günü mən çoxdan gözləyirdim. Sevincimin həddi-hududu yoxdur. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Kimin də əməyi var, Allah onlara can sağlığı versin. Çox sağ olun, çox var olun. Şəhidlərimizin sayəsində bu günləri torpağımız azaddır və inşallah ki, insanımız yavaş-yavaş öz mənzillərinə köçürlər. Bu böyük gündür.